Efirdə Telegrafın 15:00-a olan xəbər buraxılışıdır. Günün bu saata olan mühüm xəbərlərini təqdim edirik. Azərbaycan Göyçə istiqamətində irəliləyib. Ermənistanı qarışdıran xəritə. Putin İlham Əliyevə təşəkkür etdi. Amerikadan sensasyon şər. Azərbaycan İranı belə xilas edə bilər. Pezeşkiyan vəziyyətlə bağlı açıqlama yaydı. Ermənistanda Azərbaycan ordusunun Geqarkunik, Göyçə istiqamətində yeni post qurduğu iddiaları geniş müzakirələrə səbəb olub. Bu iddia hələ ötən ilin sentyabrında Postvoyna Telegram kanalında ortaya atılmışdı. Ermənistanın keçmiş ombudsmanı, Birlik Qanadları siyasi təşəbbüsünün rəhbəri Arman Tatoyanın həmin vaxt mətbuat konfransı keçirərək məsələni gündəmə gətirmişdi. Ermənistan Müdafiə naziri Suren Papikyan isə parlamentdə çıxışı zamanı Tatoyanın yalan danışdığını bildirmişdi. Birlik Qanadları siyasi təşəbbüsü iddianı yenidən gündəmə gətirib. Antisülh mövqeyi ilə tanınan bu birliyin üzvləri iddia edirlər ki, əllərində Azərbaycanın yeni mövqelər əldə etdiyini sübut edən piyek görüntülər var. Birliyin üzvü Narek Paronyan jurnalistlərə açıqlamasında iddia edib ki, Geqarkunik, eləcə də Sotk, Söyüdlü və Vardeniz, Basarkeçər istiqamətindəki mövqelərdə dəyişikliklər olub. Azərbaycan ordusu Geqarkunik istiqamətində yeni post qurub. Bununla yanaşı, Sotk Qızıl Yatağı və Vardeniz istiqamətində 8 kənd onların vizual nəzarət altındadır. Müdafiə Nazirliyi bunu təkzib etsə də, peyk görüntülərinin araşdırılması zamanı faktlar ortaya çıxıb. Hər şey görüntülərdə təsdiqlənir. Bunu təkzib etmək mümkün deyil, o deyib. Daha sonra jurnalistlərə göstərdiyi peyk görüntülərini Müdafiə Nazirliyinə təqdim edib. Ermənistan Müdafiə Nazirliyinin mətbuat katibi Aram Torosyan məsələyə aydınlıq gətirib. Torosyan, müxalifətin peyk görüntülərini təqdim etdiyi Azərbaycan ordusunun yeni postunun mövcudluğunu təsdiq edib. Lakin qeyd edib ki, SSR baş qərargahının xəritələrinə əsasən bu mövqe Ermənistan ərazisində yerləşmir. Məlumat səhvdir. Google Earth peyk xəritələri dövlət sərhədinin müəyyən edilməsi üçün hüquqi əsas ola bilməz. Bu xəritələrdə ciddi səhvlər var, o bildirib. Torosyan bildirib ki, Ermənistan dövlət sərhədini müəyyən edərkən SSR baş qərargahının 1975-ci il tarixli 1-ə 100 min miqyaslı topografik xəritələrindən istifadə edir. O, bu xəritələrin hüquqi qüvvəyə malik olduğunu və müvafiq dövlət qurumları tərəfindən təsdiqləndiyini qeyd edib. Əlavə edib ki, müxalifətin yaydığı görüntülərdəki mavi nöqtəli xətt Azərbaycan ordusunun yeni mövqeyini göstərir. Lakin bura Azərbaycanın ərazisidir. Ermənistan Müdafiə Nazirliyi SSR baş qərargahının 1975-ci il topografik xəritəsinin ekran görüntüsünü də yayıb. Azərbaycan prezidenti İlham Əliyev və Rusiyalı həmkarı Vladimir Putin arasında telefon danışığı olub. Telegraf xəbər verir ki, bu barədə Kremlin mətbuat xidməti məlumat yayıb. Bildirilib ki, telefon danışığı zamanı strateji tərəfdaşlıq münasibətlərinin inkişafı və regional təhlükəsizlik məsələləri diqqət mərkəzində olub. Tərəflər ikitərəfli gündəliyin aktual aspektlərinə toxunaraq müxtəlif sahələrdə qarşılıqlı fəaliyyətin strateji tərəfdaşlıq və müttəfiqlik prinsipləri əsasında gələcək inkişafına sadiq olduqlarını təsdiqləyiblər. Rusiya dövlət başçısı Amerika və İsrailin hücumlarına məruz qalan İrandan Rusiya vətəndaşlarının təxliyə edilməsində göstərdiyi köməkliyə görə İlham Əliyevə minnətdarlığını bildirib. Eyni zamanda Rusiyadan gələn humanitar yardımın Azərbaycan ərazisindən keçməklə İran xalqına çatdırılmasına yaradılan şərait yüksək qiymətləndirilib. Prezidentlər yaxın şərqdəki kəskin münaqişə zonasında hərbi əməliyyatların tezliklə dayandırılmasının, problemin yalnız siyasi və diplomatik vasitələrlə həllinin vacibliyini vurğulayıblar. The National Interest nəşri Azərbaycan-İran müharibəsinə necə baxır? Sərlövhəli məqalə yayımlayıb. Məqalədə İran müharibəsi və regionda baş verənlərdən bəhs olunur. İranın Naxçıvana dron hücumunun vurğulandığı məqalədə Azərbaycan prezidenti İlham Əliyevin sərt mövqe sərgilədiyi qeyd olunur. Azərbaycan prezidenti Tehrandan üzr istəməyi və günahkarların cəzalandırılmasını tələb etdi. Rədd edəcəyi təqdirdə dəmir yumruqla cavab veriləcəyini bəyan edərək orduya cavab tədbirləri hazırlamaq əmrini verdi. Ağ Ev dərhal hücumları pisləyərək bəyan etdi ki, regiondakı tərəfdaşlarımızın ərazisinə edilən hücumlar qəbul edilməzdi və Amerika tərəfdaşlarına qətiyyətli dəstək verəcək. Bu açıqlamada açar söz tərəfdaşdır. İllərdir Vaşinqton Bakı haqqında danışarkən bu cür ifadələrdən çəkinirdi. Bu dəyişiklik təsadüfi deyil.
Amerika mərkəzi Asiyadan Qafqaza qədər yeni bir strateji xəritə hazırlayır və Azərbaycan bunun mərkəzində yerləşir, məqalədə bildirilir. Nəşr yazır ki, Azərbaycan həm Rusiya, həm də İranla həmsərhəd olan yeganə ölkədir. Avropanı Şərqi Asiya ilə birləşdirən Moskva və ya Tehranın nəzarətindən kənar, istənilən quru yolu Cənubi Qafqazdan Azərbaycan ərazisindən keçməlidir. Bir tərəfdən Amerika və müttəfiqləri, digər tərəfdən Çin, Rusiya və İran arasında strateji rəqabətin gücləndiyi dünyada bu ərazi qalibləri müəyyən edə bilər. Prezident Donald Trump bu coğrafi reallıqdan istifadə edərək Azərbaycanın əsas hissəsini Naxçıvan anklavı ilə Türkiyə və Avropaya birləşdirən beynəlxalq sülh və rifah marşrutunu elan etdi. Ötən il razılaşdırılan Trump marşrutu enerji ehtiyatlarını, vacib mineralları və kommersiya mallarını həm Rusiya, həm İrandan yan keçən dəhliz vasitəsilə qərbə daşıyacaq. Bura Mərkəzi Asiyanın enerji resurslarının daşınması imkanları da daxildir və bu, Avropanın Rusiya enerjisindən asılılığını əhəmiyyətli dərəcədə azalda bilər. İranın ötən həftə Bakı-Tbilisi-Ceyhan boru kəmərinə zərbə endirmə cəhdi bu kontekstdə təsadüfi deyildi. Azərbaycanın mərkəz mövqeyi ona müəyyən aktorları həlledici marşrutlardan kənarlaşdırmaq gücü verir. Transxəzər dəhlizi də Rusiyanın Avrasiyanın enerji marşrutları üzərindəki dominantlığını zəiflədəcək və İranı regional tranzit üzərində təsirdən məhrum edəcək. Nəşr qeyd edir ki, İranın Naxçıvana hücumu da hazırda regionda formalaşmaqda olan infrastruktur layihəsini sabotaj etmək səylərinin bir hissəsidir. Rəqibləri ilə iqtisadi və ya texnoloji cəhətdən rəqabət apara bilməyən İran qlobal ticarəti pozmağa çalışır. Naxçıvan regionda gözlənilməz strateji əhəmiyyət qazanıb. Ukraynadakı müharibə səbəbindən şimal marşrutları bağlanıb. Cənub istiqamət İran tərəfindən məhdudlaşdırılıb. Belə bir vəziyyətdə Avropa və Asiya arasında şərq-qərb aviasiya trafiki birbaşa Naxçıvan və ona bitişik hava məkanı üzərindən keçən dar bir dəhlizə sıxışdırılıb. Məqalədə Azərbaycanın strateji çəkisinin tranzit yollarından kənara çıxdığı vurğulanır. İranın ən böyük etnik azlığı, bəzi hesablamalara görə ölkə vətəndaşlarının 1/3-ni təşkil edən Azərbaycanlılardır. İrandakı bir çox digər azlıqlardan fərqli olaraq, bu hücuma ölkənin siyasi və iqtisadi həyatına dərindən inteqrisiya olunub. Etnik Azərbaycanlılar ruhani idarədə, orduda və bürokratiyada yüksək vəzifələr tuturlar. Hətta İranın hazırki dini lideri Müştəba Xamenei də Azərbaycan əsillidir. Onlar kənar bir dövlət qurmaq əvəzinə İranın idarəetmə strukturlarına daxil olublar. Heç bir qonşu ölkənin İran daxilində Azərbaycan qədər mədəni əlaqələri, coğrafi yaxınlığı və ya siyasi təsiri yoxdur. Əgər İran müharibədən sonra uzun müddətli siyasi keçid dövrünə girərsə, Bakı şimal bölgələrinin sabitləşdirilməsində, sərhədyanı ticarətin idarə olunmasında və müharibədən sonra ölkənin regional ticarət şəbəkələrinə yenidən qoşulmasında mühüm rol oynayacaq. Vaşinqtonu tərəfdaş sözünü istifadə etməsinin arxasındakı daha dərin məna da məhz budur, nəşr yazır. İran ona qarşı hücumların həyata keçirildiyi, Yaxın Şərqdəki Amerika hərbi bazalarına zərbə endirməyə davam edəcək. Bunu İran prezidenti Məsud Pezeşkiyan deyib. İran İslam Respublikasının region ölkələrinə hücum etmək və ya onlarla münaqişəyə girmək niyyəti yoxdur. Ancaq ərazimizə hücumların həyata keçirildiyi bazalar özünü müdafiə hüququ çərçivəsində hədəfə alınacaq, o bildirib. Məsud Pezeşkiyan, Pakistan Baş naziri Şahbaz Şəriflə telefon danışığında iddia edib ki, Tehran İrana hücumun həyata keçirildiyi region ölkələrindəki bazaları qanuni hədəflər hesab edir və onlara hücum edəcək.